oyunlar oynaya bilirsiniz. Məsələn, mən qardaşımla müxtəlif tür oyunlar oynayıram. Vaxtımı şən və mənalı keçirdirəm. Evdə qal, sağlam qal. Evdə qal, kitab oxu. Evdə qal, sağlam qal. Gördüyünüz kimi, mən bir günümü belə keçirdim. Siz də mənim kimi gününüzü belə keçirə bilərsiniz. Bunlardan fərqli olaraq, tez-tez mütaliə edin. Baxmadığınız Azərbaycan bədii filmlərinə baxın. Məsələn, mən Böyük Dayaq filminə baxdım. Çox maraqlı idi. Bunu yadınızdan çıxartmayın, ha? Əllərinizi tez-tez yuyun. Dezinfeksiya edin. Siz sağlam olun ki, hər kəs sağlam olsun.